Sami bəy, həqiqətən də Xankəndində səfəri qanunsuz səfər adlandırmaq olar və erməni nasiz hərbçilərin məzarlarını ziyarət etməyi də hər hansı bir səbəblə əsaslandırmaq mümkün deyil. Namizəd yəqin ki, özünə xal qazanmaq üçün, seçkilərdə qələbə qazanmaq üçün bu seçki kampaniyasına başlayır. Niyə məhz Ermənistana və Xankəndinə səfər? Nə ilə əlaqədardır bu sizcə? Qasım bəy, təbii ki, burada əsas məqsədin nədən ibarət olduğu hər kəs üçün məlumdur. Çünki qarşıdan seçki gəlir və Fransada əsas etibarilə lobby erməni milliyyəti, yəni erməni milli kökənli olan şəxslərin əlindədir və Fransada demək olar ki, seçkilərin taleyini həll edəcək gücə maliklər və bu günləri Fransanın Île-de-France əyalətinin, yəni Parisin Île-de-France bölgəsinin başçısı Valeri Pekresin də Ermənistana, xüsusən Xankəndinə səfərinin arxasında bu dayanır. Məsələ burasında ki, bizim üçün əsas önəmli olan o deyil. Əsas önəmli olan həmin Pekresin Xankəndinə kim tərəfindən buraxılmasıdır. Çünki burada bildiyimiz kimi artıq dəfələrlə bizim tərəfimizə narazılıq bildirilib ki, Azərbaycanın icazəsi olmadan hər hansı bir siyasətçinin və yaxud da bir təşkilatın nümayəndəsinin Azərbaycanın suveren ərazisi hesab edilən və beynəlxalq birliyi tərəfindən tanınan Qarabağ ərazisində buraxılması qanunsuzdur. Təbii ki, bu günlərim əgər həmin dırnaqarası siyasətçilər və yaxud da ki, şəxslər həmin əraziyə gəliblərsə, bunun arxasında birinci, Fransanın ikiyüzlü siyasətə dayanır, yəni atdığı addımlarla ikili standartları nümayiş etdirir. Bir tərəfdən Macron gəlir Brüsseldə, həm ölkə başçısı Cənab İlham Əliyevlə görüşür, Nikol Paşinyanla görüşür Ermənistan baş naziri. Digər tərəfdən isə Fransalı siyasətçilər Azərbaycanın beynəlxalq birliyi tərəfindən tanınmış ərazilərinə qanunsuz şəkildə icazəsiz formada səfər edir. Digər tərəfdən isə həmin əraziyə müvəqqəti nəzarət edən dırnaqarası rus türməramlarının fəaliyyətinin nə tərəfdə olduğunu ortaya qoyur. Hesab edirəm ki, bununla bağlı biz ciddi tədbir görülməlidir və həmin o dırnaqarası sürməramların qarşısında məsələ qaldırılmalıdır ki, niyə həmin şəxslər Qarabağ arasına səfər edir? Digər tərəfdən isə sizin qeyd etdiyiniz məsələ, yəni həmin Valeri Pekresin səfərin əsas məqsədi nədən ibarətdir? Bu günləri Fransada əsas koordinator idarə etmə erməni lobbisinin əlindədir. Erməni lobbisi istədiyi formada Fransanı dəyişdirə bilir və bunu biz zaman-zaman da şahidi olmuşuq. Hətta 2-ci Qarabağ savaş dövründə də Fransa parlamenti az qala dırnaqarası qondarma rejimi müstəqil respublika kimi tanımağa çalışdı. Bunu göstərir ki, deməli, hələ də bizə qarşı qərəzli mövqe davam etməkdədir və yaxında baş tutacaq prezident seçkiləri onlar üçün bir dividend xarakteri daşıyır. Yəni, Xankəndinə səfər eləməklə bir növ özlərini güya onların yanında göstərməyə çalışır və bununla da xalq qazanmağa çalışır. Hesab edirəm ki, əsas məqsəd bundan ibarətdir ki, yəni, orada görsənsinlər, erməni lobbisinin dəstəyini alsınlar və beləliklə də prezident seçilsinlər. Samir bəy, Fransada seçki qabağı bir mübarizə var və bilirik ki, bir çox ölkələr kimi elə Fransada, Cənubi Qafqazda öz sözünü demək istəyir, möhkəmlənmək istəyir. Biz sizin də vurguladığınız kimi Emmanuel Macronun Azərbaycanla bağlı paylaşımını da gördük, müəyyən siyasətində yumşalmanın olduğunu da müşahidə elədik. Amma indiki mərhələdə belə halların baş verməsi, Xankəndiyə qanunsuz səfərlərin də reallaşması onu deməyə əsas verir ki, əslində Cənubi Qafqaza gətirməyə çalışırlar siyasətdə olan bu məqamları. Amma bizim üçün əsas məqamlardan biri ondan ibarətdir ki, axı orada Rusiya sülh məramları nəzarəti həyata keçirirlər. Biz davamlı şəkildə söylüyürük ki, 10 noyabr bəyanatının müddəalarına əsasən Rusiya sülh məramları bu məsələyə indiki məsələdə ən azından müvəqqəti də olsa nəzarət edirlər. Bəs bu zaman biz həmin şəxslərin qarşısında hansı iddialarla çıxış eləyə bilərik? Yəni onların fəaliyyəti ilə bağlı hansı sözləri söyləmək olar indiki məqamda? Biz burada tədbir olaraq iki əsas məsələyə yönəlməliyik. Birincisi, kim ki, hansı şəxs ki, Azərbaycana icazə almadan Azərbaycan ərazisinə qanunsuz şəkildə səfər edibsə, onu
arz olunmaz şəxs elan edib və Azərbaycana girişinə qadağa qoymaq lazımdır. Bu birinci şərtdir, çünki belə olmadığı təqdirdə bu tip qanunsuz səfərlər mütəmadi xarakter alacaq və hesab edirəm ki, gələcək daha da çox olacaqdır. Digər tərəfdən isə bu Rus dırnaqarası sürməramlarının qarşısına qoyulan məqsəd var. Yəni ki, hansı ki nizamnamə çərçivəsində imzalanmış müqavilənin tələblərinə əsasən onu həyata keçirməlidir. Əgər həyata keçirmirsə, birbaşa rəhbərliyə məlumat verilməlidir ki, atdığınız növbəti addımda artıq Azərbaycan da siz necə nizamnamənin şərtlərini pozub, özünüz bildiyiniz kimi qanunsuz səfərlərin təşkilinə şərait yaradırsa, biz də nizamnamədən kənara çıxaraq, yəni imzalanmış üçtərəfli bəyannamənin şərtindən kənara çıxaraq, həmin ərazidə sizin də üzərinizə nəzarətin gücləndirilməsi üçün ya Türk hərbiçilərinin həmin əraziyə gətirilməsi tələb eləyəcəyik, yaxud da ki, Laçın dəhlizindən birbaşa nəzarəti öz əlimizə götürəcəyik. Əks təqdirdə biz bu ərazilərə tam şəkildə nəzarəti əlimizə saxlaya bilməyəcəyik. Çünki məlum məsələdir ki, artıq bu bir yox, iki yox, üç yox, bəlkə də 5, 6, 7, 10-cu dəfədir ki, Rus dırnaqarası sürməramları öz bildikləri addımlar atırlar. Bununla da əslində mesaj verməyə çalışırlar ki, Azərbaycana ki, özümüz bildiyimiz addım atırıq. Yəni hətta elə bil ki, bir növ təhrik edirlər bizi ki, gətirin Laçın dəhlizində post qurum və həmin əraziləri nəzarət edir. Hesab edirəm ki, bununla bağlı ciddi məlumat verilməlidir. Və elə dünən yoxsa ağa günü səhv etmirəmsə, Vladimir Putin Rus dırnaqarası sürməramlarına təşəkkür elədi Qarabağda vəziyyəti nəzarət saxlamaq üçün. İndi mənim üçün burada maraqlıdır. Əgər təşəkkür eləyirsə, hansı mənada təşəkkür eləyir? Yəni Azərbaycan ərazisində qanunsuz şəkildə şəxslərin buraxılması ilə bağlıdırmı, yoxsa həqiqətən nəzarət edilir onunla bağlıdırmı? Görünən odur ki, Rus dırnaqarası sürməramları orada vəziyyətdə tam nəzarət edirlər, amma öz bildikləri kimi edirlər. Yəni, özlərinin öz siyasətini həyata keçirdirlər və ora qanunsuz şəkildə insanları buraxmaqla bir növ həm də Qarabağ ermənilərinə jest eləmək istəyir ki, baxın, siz istədiniz biz buraxdıq həmin əraziyə başqalarını da. Siz sizin könlünüz xoş olsun deyə biz digər şəxslərin də Qarabağ ərazisinə keçməsinə icazə verir. Yəni, onların atdığı adımlardan bu ortaya çıxır. Və hesab edirəm ki, bununla bağlı komandanlığa bir xidmət edir.